Göyçay rayonunda COVID-19 virüsüne yoluxma hallarına rast gəlinmir. Biqaz xəbər verir ki, bunu trendə açıqlamasında Göyçay rayon Mərkəzi Xəstəxanası publik hüquqi şəxsin direktoru Elçin Bilalov deyib. Onun sözlərinə görə hazırda rayon əhalisi nəzarətdə saxlanılır. Mütəmadə olaraq bu xəstəliklə bağlı yoxlamalar keçirilir. Bir müddət əvvəl tək-tək şəxslərdə şübhəli məqamlar oldu ki, həmin şəxslər də dərhal nəzarətə götürüldü. Hazırda rayon ərazisində bu xəstəliklə bağlı müraciət edən yoxdur. Tibbi heyətimiz gücləndirilmiş rejimdə fəaliyyətini davam etdirir. Yerlərdə COVID-19 ilə bağlı vəziyyətə nəzarət olunur.